Qardaşlar, mən sizi salamlayıram bir daha. Başda əziz qardaşımız olmaq üzrə hamınıza dərin təşəkkürümü bildirirəm. Allah sizləri var eləsin, Allah sizlərdən razı olsun. Yəni bu dərəcədə mükəmməl olacağını düşünmürdük. Allah sizləri bir daha var eləsin. İnşallah sizinlə neçə-neçə belə gözəl, müqəddəs, mübarək torpaqları ziyarət etməyi Allah bizlərə qismət eləsin. Amin inşallah. Amin. Bir daha təşəkkür edirəm. Allah sizi var eləsin. Allah razı olsun. Ceyhun qardaşımız da burada deyə bizim dəyərli Talış Sağ qardaşımız. olun, çox sağ olun. Allah razı olsun. Babalar, ziyarətlər də yaxşı idi. Baxış da yaxşı idi hamısı. Çox sağ olun. İnşallah Allah Teala qismət olarsa Kərbalaya hacca sizinlə gələr. Çox sağ olun. Amin. Allah razı olsun. Səid qardaşımız. Adil qardaşımız bəlkə bir sözü var. Assalamu aleykum gözəl insanlar. Təşkilatçılıq yüksək səviyyədə Uğur Travel şirkətinə və onun işçilərinə, onun rəhbər heyətinə təşəkkürlərimi bildirirəm ki, belə gözəl bir tur təşkil ediblər. Biz bütün Məşədi və Məşədə qədər olan ziyarətlərə gedirik, ziyarət edirik. İnşallah bütün edilən dualar və edilən qılınan namazlar Allah qəbul eləsin. Sağ olsun Seyid Kamran qardaşımız, sağ olsun Rasim qardaşımız və bütün rəhbərlər, tur rəhbərləri, sağ olsun Vüsal qardaşımız. Öz özün deyil. Mən də- Adımı yadından qardaşımız. çıxartmısan da. Sağ olsunlar ki, belə tur təşkil edirlər. Biz yüksək səviyyədə bütün turları ziyarət edirik. Orada bütün məlumatları alırıq, sağ olsunlar. Allah hər birindən razı olsun. Uğur Travel şirkəti rəhbərinə təşəkkür edirəm ki, bu cür gözəl tur təşkil edir.